Futbol tarixinin ən bahalı gənc oyuncusu müəyyənləşib. RTV Qafqaz İnfoyasına da xəbər verir ki, bu Barcelona'nın futbolçusu Lamin Yamaldır. 17 yaşlı yarım müdafiəçinin hazırki qiyməti 150 milyon avrodur. Bu anədəki rekord Real Madrid komandasının üzvü Kylian Mbappé'yə aid idi. O PSG'de oynayarkən 18 yaşında 90 milyon avro dəyərində qiymətləndirilmişdi. Yamal isə bu rekordu 17 yaşında qırıb.